Əziz izləyicilərimiz, hoş gördük sizləri. Bu gün Masazır qəsəbəsində ucuz və altı otaqlı evimizi sizlərə təqdim edirik. E, evimiz Masazır qəsəbəsi, 2 nömrəli məktəbə yaxın bir ərazidə yerləşir. Məktəblə arasında 150-200 metr. 2 sot yarımda qəşəngcə iki mərtəbə, e, bir də şürsülü, altı otaqlı gözəl təmirli həyət evimiz. Qiyməti indən açıqlayım sizlərə. Adətən videonun axırında, sonunda izləyəcəklər qiymətin təqdimidir. Mən isə başdan təqdim edim ki, kimincə maraqlıdırsa videonu ortaya qədər izləsin. Qiymət 129.000 manat, 6 otaq, kupcalı, paket kupca, həm evin, həm torpağın paket kupçası. İpotekiyə yararlı bir vəziyyətdə olan evdir. Çox münasib qiymətdir so belə ucuz evlər nadir hallarda satışa çıxır. Həyəti hə, bax görürsüz belə 3-4 maşın, bəlkə də 5 maşın sərbəst şəkildə daxil olur. 2 soqtu yarım torpaq sahəsi hə, var. Həyətində bucuz uzunsov trapa var. Qəşəng gül düsəy döşənibdir. Evə qədər asfaltdır, çətinlik çəkməyəcəksiniz. Qaz, su, işıq, internet, telefon hər bir şərait mövcuddur və sayğazlar var. Bütün kommunikasiya xətləri ə e, qaydasındadır. Qəşəng çardaqa çıxış üçün yerdə qoyulub. Evin içində xırda tamamlanma işləri qalıb. Ev e, iki məlissa alığına qədər də 1-2 günlük iş qalıb ki, onlar da tam ustalar gör sal hazırda evin daxilində son təmir tamamlanma işləri görürlər. Bax buc 2 sot yarım torpaq sahəsindədir. Yola yaxın, marşruta yaxın, məktəbə yaxın, bütün infrastruktur e, Əsasdan mövqeydədir. Yaxınlığında müxtəlif növ yaşayış obyektləri, ticarət obyektləri, hərbi şərait mövcuddur. Evin də içi gözəl, təmir. İndi səhvə daxil oluruq. Evimizin bax döşəmədən tavana qədər olan hündürlük 3 metr 10 santimdir. Böyük formadadır. Deməli, birinci mərtəbənin girişi Sənin tərəfi uşaqlar və mətbəximiz e, döşəmədən istisna. Belə keramoqranit formasında e, mərmərlər döşənib yerə bax e, birinci mərtəbənin döşəməsinin e, kolektor sistemi, evimiz birinci və ikinci mərtəbə hamsa arası monolit beton. Çoxdan uzun illər öncə tikilən bir evdir, sadəcə restorasiya olunub satış üçün şəxsi evdir. Yəni iş adamı tərəfindən tikilən bir ev deyil, bütün dörd dövrəmədir, qoşa daş. Bu isə bax birinci növbədə salona daxil ol. Salonumuz 10.330-a. Möhtəşəm böyük bir salon. 10, 10 11 metr, hətta 11.330-a da 45 kvadratə yaxın sahəsi var. Qəşəng 40 manətlik divar kağızları. Nəm keçirtməyən arxa həyəti var. Bax görsüz evinizdə tam qoşa daş. Qəşəng spot lampalarla döşənmiş salondur. Çox böyük. Həttəndən artıq böyük. Hətta e, qabaret mebellər, klassik mebellər də bura, bura üçün uyğundur. Bax birinci e, salonda 3 ədəd, 2 e, ədəd e, radiator qoyulub kombi üçün bu sevəvin 10 kvadratlıq mətbəx sistemimiz, cariq granit, döşəmədən isitmə, son tamamlanma işləri görülür. Sanitar qovşaqlara sizə değmidim. Hamam otağı 2in 2 yalan, 2in 3ə 6 kvadratlıq. Bak burda e, duş yeri ayrılıb burda mərmər e, plitə qoyulub ki, ara kəsməsi duş kabinlə olsun. Çox gözəl çaytaq quvşaq. Hamam otağımız 2 ədəd duşu var. Burada duş, burada yerdə şey boydadır. E, duş isə burada olacaq. İndi isə salon tərəfə gəlik. Salon otağımız 1 kvadrat. Hə, e, normal bir haldır, normal bir ölçüdür. Bildin otaqda salon, hamam otağı və sanitar qovşağı ayrı, mətbəx və bir ədəd isə 12 kvadratlıq, 3 yarım otağı, hətta 11 kvadrat yarımlıq, bax bucır qəşəng yaşlılar üçün yataq otağı, qəşəng geniş, döşəmə stikli laminat. İkinci mərtəbəyə qalxaq, ikinci mərtəbədə 4 yataq otağı, sanitar qovşağımız və balkonumuz yerləşir. Sanitar qovşaq və hamam otağı ayrı-ayrıdır burada da. Evimizdə 2 sanitar qovşağı, 2 hamam otağı var. Bax bucur 20 kvadrat boş hol hissəmiz var. Balkon hissəmiz 1.30-un 3-ə 4 kvadratə yaxın balkonumuz var. Burdan da çardağa çıxış qoyulub. Evin ümumi tarsovka boya Polisi çox böyük. Bundan artıq böyükdür. Bu bir yataq otağımız. Ölçülərini də sizə deyə bilərəm. 4d 6-ya. 24 kvadratlıq bir yataq otağımız. Qonşu da qorşu arasında 1 metr məsafə var. Pəncərə düşmür. Evimizə gün işığı rahatlıqla düşür. Məktəbə, dayanacağa, müxtəlif yaşayış yerlərinə yaxın bir ərazidir. Evə qədər asfalt Xəttimiz düşmə yolu var. Vəziyyət çəkməyəcəksiniz. 14 kvadratlıq bir yataq otağımız qəşəng, təmirli formada, gözəl şəkildə. Sanitar qurşaqlı hamam otağı burada üzr istəyirəm bir yerdədir. 6 kvadrat sahəsi var. Bax bucür bahalı asma tavanla təchiz olunub. Dekor formasındakı Roma granit. Burada duş kabini üçün də yer qoyulub. Hörmətli zəyicilərimiz, tapı var. Gözəl formada. 14 kvadratlıq digər bir yataq otaqla. Yataq otaqlarımız çox böyükdür. 22 kvadrat, 2 ədəd 14 kvadrat, 1 ədəd 14 kvadrat və sonuncu yataq otağı isə Bu proda 14 kvadratdır. Bax görünürsünüz, bax burdan iki evin iki tərəfə də yoldur. Qəşəng 129.000 manat real müştərlərə qiymətdə təbii ki endirim olacaq. Sıxarşı qupçası var. 6 otaq, belə çapetlosu qoyulub. Müştəriyə təhfil veriləcək, hazır vəziyyətdə. İşığlı evdir, pəncərələri çox olan evdir. Hündürlükdə e, hətta normativdən də artıqdır. Qiymət 129.000 manat. Real müştərilərə endirim olunacaq. Evə ipotekiya da salıb götürə bilərsiniz. Çünki e, kupçusu həm evin, həm torpağın kupçusu hazır vəziyyətdədir. E, alıcının da sadəcə alqısatqı xərci 250 manat eləyəc. Qalan evin rüsumu ev sahibinin üzünə düşəcəyə, üstünə üzərinə düşəcəyə. Satıcının sadəcə 250 manat e, xərci var. Qalan xərclər e, ev sahibinə aittir. Evimiz 140 kvadrat yaşayış sahəsindən, 200 kvadrat e, tikili sahəsindən ibarətdir. Buyurun, hörmətli izləyicilərim, sözsüzdür. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.